Salam. Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Antivirusun növbəti buraxılışı efirdədir. Yeni həftənin ilk günüdür. Deməli, görüşünüzə endokrin mərkəz gəlib. Və əgər aparıcı kimi mən, İlhamə Məmmədovanı görürsünüzsə, deməli studiyamızın qonağı endokrin mərkəzinin baş həkimi, cərrah endokrinoloq Sadiq Bəbirovdur. Endokrin mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Sadiq doktor, xoş gördük sizi. Doktor, adətən verilişlərimizdə biz konkret olaraq hansısa bir xəstəlikdən danışırıq. Amma ötən verilişlərimizin birində söhbətimizi biraz fərqli qurduq. Və pasiyentlərimizin gündəlik qəbulumuzda bizə tez-tez verdiyi suallara çalışdıq cavab verək. Bugün də təklifim sizə, gəlin elə bu söhbətimizi davam edək və pasiyentlərimizi daha çox maraqlandıran suallara çalışaq ki, cavab verək bugün. Buyurun. Amma suallara keçmədən doktor, istəyirəm ki, həkim endokrinoloq kim olduğunu izah edək tamaşaçılarımıza. Çünki çox vaxt insanlar düşünür ki, şəkər həkimi ayrıdır, zob həkimi ayrıdır və s. Təbii ki, həkim terapevt endokrinoloqla cərrah endokrinoloqun arasında olan fərqi də izah edək. Buyurun doktor. Həqiqətən maraqlı yanaşmadır. Marağı da ondan ibarətdir ki, tibb universiteti, tutalım ki, hamımız müalicə profilaktika fakültəsini qutarmışıq da. Əvvəllər belə idi ki, ötən illərə qədər rezidentura yox idi, bir ümumi profil həkim buraxırdılar. Sonra kim hansı sahədə iş tapırdısa, o işlədikdən sonra o üzrə ixtisaslaşırdı. Lakin indi artıq rezidentura var, tutalım endokrinoloq ayrı ixtisasdır, terapevt ayrı ixtisasdır, kardioloq ayrı ixtisasdır və s. Həkim endokrinoloqlar var. Amma cərrah endokrinoloq deyə belə bir bölüm yoxdur. Biz hamımız ümumi cərrahiyyənin içindən ixtisaslaşmışıq. Bu, dünyanın hər bir yerində belədir. Sadəcə, sırf endokrin vəzlərin cərrahi əməliyyatı ilə məşğul olduğumuz üçün biz bu cür gedirik, cərrah endokrinoloq və konfranslarda da, kongreslərdə də, dərin masalarda da bu baxımdan çıxış edirik. Əlbəttə, üstünlükləri böyükdür. Yəni, istər belə danışaq da, terapevtlə endokrinoloqun arasında şəkər xəstəliyin və yaxud hər hansı bir endokrinoloji xəstəliyin müalicəsi, baxın, tamamilə yerlə göy qədər fərq var. Məsələn, endokrinoloq endokrin vəzi kimi yanaşır bu problemə. Çünki endokrinologiya belədir ki, artıq aşkar olunur ki, bütün orqanizm endokrin sistemdir. Terapevt ümumi baxışdan yanaşır, amma endokrinoloq sırf necə deyərlər, mişenə vurur zərbəni və endokrinoloq düşünür, bunda bu problem, çünki endokrinologiya belədir ki, sırf bir orqanın müalicəsində məşğul olmursan, bu orqan bütün digər orqan və sistemlərlə sıx əlaqədədir. Kənara çıxma digər orqan və sistemlərdə də problemə yaranır, gətirib çıxardır. Ona görə müalicə eləyəndə də mütləq endokrinoloq terapevtdən fərqli olaraq o biri problemlərini də görür və lazım olursa vaxtında qabağını alır. Cərrah endokrinoloq da belədir. Məsələn, götürək sadəcə tutalım qalxanvari vəz üzərində əməliyyatı. Nəyə görə götürürəm qalxanvari vəz üzərində əməliyyatı? Çünki qalxanvari vəz üzərində əməliyyatı baş boyun cərrahı da eləyə bilər, ümumi cərrah da eləyə bilər, cərrah endokrinoloq da eləyə bilər. Baş boyun cərrahı götürdü, vəzi tam götürdü. Onun marağında deyil bu xəstənin sonrakı həyatı. Əməliyyatın elədir. Tutalım ki, texniki cəhətdən də yüksək profesionallıqla həyata keçirdi. Vəzi götürdü, xəstədə də heç bir fəsad yoxdur. Lakin bu xəstəni göndərdi endokrinoloq yanına. Xəstə endokrinologa gedəcəkmi, getməyəcəkmi? Endokrinoloq deyən
dərman preparatlarını qəbul eləyəcək, eləməyəcəkmi? Və yaxud deyilən qaydada edəcəkmi, etməyəcəkmi? Vaxtaşırı müayinəyə gedəcəkmi, getməyəcəkmi? Bu, o cərrahı maraqlandırmır. İşin gördüyü, qutardı. Amma cərrah endokrinoloq bu əməliyyatı eləyəndə, məsələn, biz xəstələr hamısı bizlə bir ailə üzvü kimi olurlar. Məsələn, mənim 15 il, 20 il bundan qabaq əməliyyat elədiyim xəstələr belə bugünkü günə qədər gəlirlər və məndə onlar haqqında tam məlumatım var. Hansı tərəfdə nə qədər toxuma saxlamışam, bu toxuma problemdirmi, problem deyilmi? Yəni, xəstə də mənə tanıyır və müayinələrə əsasən dozanı da müəyyən edirəm. Təbii ki, bu mənim işimi çətinləşdirir, bunu bizim terapevtlər görsə daha rahat oluram. Sadəcə terapevtə olur ki, məsələn, terapevtlər bizə xəstə göndərir. Əməliyyat elədikdən sonra təkrar göndərəm terapevtin nəzarətinə, mütləq göndərəm. Çünki o xəstəni o daha yaxşı tanıyır. Sadəcə mən ətraflı olaraq ona nə məlumat verirəm? Doktor, hansı toxuma, hansı tərəfdə nə qədər toxuma saxlamışam? İşləyən vəzdi, işləməyən vəzdi? Yanaşı problem varmı, yoxmu? Cavabda xərçəyin çıxdımı, çıxmadımı? Yəni, bu barədə terapevti məlumatlandırıram ki, o da növbəti müalicəsi barəsində informasiya əldə edə bilsin. Yəni, qalxanvari vəz üzərində əməliyyatları cərrah endokrinoloq etməlidir. Əlbəttə, bu tək qalxanvari vəz, məsələn, böyrək üstü vəz. Bəli. Tutalım, böyrək üstü vəz əməliyyatını eləyirik. Böyrək üstü vəzin uroloqlar da eləyir. Biz də eləyirik. Urolog kəsdi, böyrək üstü vəzi tam götürdü. Amma biz orada qabıq maddə sağlamdırsa onu saxlayırıq. Niyə saxlamayıq? Sonra xəstə ömrü boyu hormondan asılı olur. Amma uroloqu maraqlandırmır. Əməliyyatın elədiyi xəstəni yola saldı endokrinoloqa. Hamı gedəcəkmi, həkimi, getməyəcəkmi? Bax, o bizim gündəlik qarşılaşdığımız problemdir. İnsan hardan bilsin ki, o hal-hazırda endokrinoloqa müraciət etməlidir? Onun nə kimi şikayətləri olmalıdır ki, hansı halda gəlib bizim yanımıza deməlidir ki, bəs mənə endokrinoloq lazımdır? Sual düzgün sualdır, amma bir geniş profilli sual oldu. Nəyə görə? Çünki endokrinologiya bildiyimiz kimi bir sıra endokrin vəzləri əhatə edən bir sistemdir. Və onların hər birinin özünə məxsus şikayətləri var. Biz durub hamısını danışmağa dursaq, bir neçə veriliş belə ona yetməz. Amma mən ümumi olaraq deyim ki, məsələn, heç nə demirəm. Tutalım ki, xəstədə hər hansı bir şikayət varsa, əvvəllər endokrinologiya çox az bir idi. Poliklinikaların çoxunda belə heç endokrinologiya ştatı yox idi. Amma indi demək olar ki, hər bir yerdə var. Çünki artıq endokrinologiyasız hər hansı bir xəstəliyə yanaşım yoxdur. Başqa yanaşı xəstəlik varsa da mütləq endokrinoloqun rəyi bilinməlidir. Çünki mütləq burada problem var deməkdir. Məsələn, hamilə qadınlar artıq dünyada rutin bir hala keçib. Bütün hamilə, əvvəllər heç yox idi ki, hamilə qadın, tutalım, TSH hormonu yoxlasın. Ən azından bu hormon yoxlanılır, ən azından. Əgər orada dəyişikliyi varsa, ətraflı müayinələr aparılmağa başlanılır ki, gələcəkdə dünyaya gələcək dölün orqanında, sistemində heç bir problem olmaz. Əlbəttə, ümumiyyətlə, qanunla gənc yaşlarda, tutalım 40 yaşına qədər, düzdür, indi bütün xəstəliklər cavanlaşdığı üçün, bunu 30-a, 35-ə aid eləyək. İnsanlar ildə bir dəfə heç olmasa bir check-up müayinədən keçməlidirlər. Bu check-up müayinəyə tək kardiogramma, rengen, qanın ümumi analizi yox. Bir sıra qanda şəkər məsələn. Olarsa, mədə altı vəzdə problem varmı, yoxmu bilərik. Bir dənə TSH hormonun olmaqla bilə bilərik ən azından qalxanvari vəzdə problem varmı, yoxmu. Təbii ki, təzyiqi ölçərkən təzyiqdə yüksəkliyi varsa, lazım olan böyrək üstü vəzin hormonları yoxlanıla bilər. Lazım olarsa. Amma yox, 35-40-dan sonra heç olmasa normal halda ildə 2 dəfə bir check-up müayinədən keçmək məsləhətdir ki, əgər hər hansı bir dəyişiklik olsa, o istiqamətdə artıq geniş axtarış aparılsın. Sadiq doktor, bu sualı nəyə görə sizə verdim? Bir neçə gün əvvəl qəbula bir pasiyent gəlib, 34 yaşlı cavan bir pasiyentdir. Deməli, 17 il ərzində çox həkim dəyişib, axırıncı 5 il uroloqun nəzarətində olub sonsuzluğa görə. Endokrinoloqun yanına təsadüfən, yəni hansısa bir qohum məsləhət görüb elə gəlmişdi yanıma. Deməli, hipofiz vəzində makroadenoma. İndi hal-hazırda da neyrocərraha ehtiyacı var bu pasiyentin. Yəni, bugünə kimi bir dəfə endokrinoloqun konsultasiyasında olsaydı həmin pasiyent, yəni 17 ildə artıq bu problem onda var. Aşkar akromegaliya simptomları var pasiyentə, amma bizim kolegalarımız nədənsə endokrinoloqun konsultasiyasına ehtiyac görməyiblər. Yox, əvvəllə. Mən bax, şəxsən bir həkim kimi məsləhət eləyərəm ki, istənilən orqan və sistemin check-up müayinəsindən keçən insana
mütləq bir endokrinoloqun ən azından baxışı məsləhət. Bəli, razıyam. Çünki o yaranmış olan xəstəliklərin bir sırası məhz endokrin səbəbdəndir. Bu, bayaq verdiyiniz suala cavab olaraq da belə deyim, əlavə. Tutalım, ürək döyüntülər var xəstədə. Xəstə kardioloq yanına getmək istəyir. Amma bunu endokrinoloq baxsa bilə bilər ki, bunda zəhərli zob olma ehtimalı var. Və yaxud diareyası var xəstənin. Mədə bağırsaq həkiminə gedir ki, bəlkə bağırsaq floran pozulub, mədən pozulub, antibiotik də tutalım, təsadüfən vurulub, bu pozub. Amma halbuki bunda zəhərli zob var, diareyə gedir. Və yaxud qəbizlik var, gedir mədə bağırsaq həkiminə. Endokrinoloq baxsaydı, bir hormonları yoxlamaqla bilə bilərdi ki, ola bilsin, bunda hipotireoz var, qalxanvari vəzi işləmir, ona görə belədir. Və yaxud osteoporozu var xəstənin, gedir travmatoloq yanına, qırıqları var. Endokrinoloq baxsa, deyər qalxanvari ətraf vəz yoxlanılmalıdır, bəlkə onun hormonal aktiv törəməsi var. Təzyiqə görə nevropatoloq yanına gedir, kardioloq yanına gedir, müxtəlif dərman preparatları yazılır, effekt qısa müddətli təzdən qalxır. Həh, endokrinoloq baxsa, bir böyrəkli vəzi yoxlansa, hormonal aktiv törəmə varsa, nə istəyirsən ver, o aradan götürülməmiş. Həqiqətən, baxın, elə orqan və sistem yoxdur ki, sinir sistemi olsun. Xəstə gəlib, həyacanlıdır, əsir, bir sıra endokrin xəstəliklərdə bu var. Kökəlmə olsun, yumurtalıq problemlərində var. Ona görə mən əbəs yerə deyil ki, artıq bütün və orqan və sistemləri endokrin sistem kimi ümumi qəbul edirlər. Ona görə də mən güman edirəm ki, bu gün də olmasa, bu yaxın gələcəkdə mütləq olacaq. Hər bir xəstəlikdən əziyyət çəkən insana ən azından endokrinoloqun baxışı olmalıdır. Doktor, qeyd etdiyiniz kimi, hər poliklinikada endokrinoloq var. Artıq 2 ildir ki, bizim endokrin mərkəz fəaliyyət göstərir və dediyiniz kimi, hər poliklinikada endokrinoloqlar çalışır. Bəs bu endokrin mərkəzin yaranma səbəbi nə idir? Baxın, mən cərrahım, mən endokrin mərkəz, adın qoymuşuq, bax, fikir verin, endokrin mərkəz. Amma götürsən, elə də böyük ölçülü bir xəstəxana, adı belə pafusla səslənir, böyük bir səslənir, lakin ölçü olaraq kiçikdir. Amma işi çox böyükdür. İşin böyüklüyü də səbəb nədir? Biz çalışdıq endokrin mərkəz deyəndə, burada həm terapevtlərin, terapevt endokrinoloqların, həm cərrah endokrinoloqların, eləcə də endokrin vəzlərin orqanizmi digər orqan və sistemində yarada biləcək orqanların həkimlərin burada cəmləyək. Çünki tutalım, əvvəl xəstə, bayaq qeyd etdiyim kimi getdi, cərrahın yanına əməliyyat oldu, getdi, nəzarətdən çıxdı. Biri tənbəllik eləyərdi, gedərdi, biri həkim deyir, eləmir. Bu bir problem. Digər bir problem, xəstəni göndərirdin ultrasəs mütəxəssisi yanına. Ultrasəs mütəxəssisi ola bilsin, qarın boşluğunu gözəl bilir, qalxanvari vəzi gözəl bilmir. Yalandan düyünlər yazırdı, xəstəni yanlış yerə əməliyyata göndərirdi. Xəstənin laborator müayinələrdən deyim. Həqiqətən çox olub laborator testlərdə yanılma. Çünki biz həkim hormonal testlərə laboratoriyla baxırıq. Laboratoriya analizlərini əsasən biz bilə bilirik burada hormonal dəyişiklik nə var, nə yoxdur. Və bəzən elə laborator testlər vardı ki, bunu burada müəyyən eləmək olmurdu, xaricə göndərirdik. Və buna xəstələr günlərlə gözləməli olurdu. Bu da nədən irəli gəlirdi? Çünki belə loru dildə deyim, laborator testlər heç bir laboratoriya sərf eləmirdi ki, o reaktivi alıb onu yoxlamaq. Yoxsa bütün laboratoriyalar yoxlaya bilər. Sadəcə müraciət az olduğuna görə almırdı. Laboratoriyanı da qınamıram. Alanda gərək müayinənin pulunu çox baha qoyaydı, ona da heç bir xəstənin imkanı çatmır. Lakin çoxlu sayda müraciət eləyəndə artıq ucuz qiymətə xaricə getməyə ehtiyacı yoxdur. Və yaxud biopsiyanı deyək. Bilirsiniz, biri var radioloq biopsiya eləyən, biri var cərrah endokrin. Mən şəxsən öz xəstələrimi özüm biopsiya eləyəm. Çünki ultrasəs müayinəsində baxıram, hansı düyün şübhəlidir. Çünki, məsələn, radioloq tutalım. Mən radioloqları tərəfi, çox savadlı radioloqlarımız var həqiqətən də və diaqnozlar da demək olar ki, düz çıxır. Sadəcə cərrah, xüsusilə də əməliyyatdan sonra saxladığı toxuma nədir, onu yalnız cərrah bilir. Bilir ki, hansı toxumada nədir, bunun sərtliyi nədir, ola bilərmi, bilməzmi? Və nəticə etibarilə diaqnozlar üst-üstə gəlir. Və bütün bunları birləşdirərək xəstə başqa-başqa yerlərə getməsin, düzdür. Yenə də çatışmayan müayinə metodlarımız var. Məsələn, densitometriyanı məcburən başqa olan xəstəxanaya göndəririk. Amma biri var
çox şeyə göndərəsən, biri var çox az bir, nadir bir şeyə göndərəsən və ən azından mərkəz olaraq bizə müraciət edən xəstə girəndən çıxana qədər biz onun bütün laborator, instrumental testlərinə cavab deyik. Hər bir dəqiqliyinə cavab deyik. Və qiymət baxımından da elə eləmişik ki, insanların bunu ödəmə iqtidarında olsunlar. Və mütəmadi olaraq, yəqin ki, tamaşaçılarımız bizi bilir, mütəmadi olaraq biz endirim aksiyaları keçirdirik. Və il boyu demək olar ki, şəhid ailələridir, qaçqınlardır, əlillərdir, müəllimlərdir, tibb işçiləridir, tələbələrdir, uşaqlardır, 60 yaşından böyük insanlar, bunlar il boyu endirim aksiyalarından istifadə edə bilərlər. Bilirsiniz, bu ən azından savabdır. Orada fəaliyyət göstərən endokrinoloqlardır, artıq Azərbaycanda barmaqla göstərilən endokrinoloqlardır. Vaxt vardı, gənc xanımlar idi, universiteti qutarmış, amma indi həqiqətən tanınmış endokrinoloqlardır, dietoloqlardır. Və bunlar da tanınmağının səbəbi məhz onların sırf mərkəzdə çalışmalarıdır, mərkəzdə fəaliyyət göstərmələri və hamının birgə səyi nəticəsində. Məsələn, rəhmətli Fərdə xanım vardı. Onun böyük rolu var idi o həkimlərin yetişməyində. Əlbəttə, bu bir məktəbdir. Məqsədimiz yenə də sırf ixtisaslı yardım göstərmək, doğru diaqnoz qoyaq, doğru laborator göstəricilərimiz olsun, doğru müalicə eləyək. Xəstələrin, yeganə məqsədimiz xəstələrin və onların yaxınlarının üzünü güldürmək. Sadiq doktor, üzr istəyirəm, sözünüzü kəsməli olacağım. Reklamlar vaxtıdır. Reklamları izləyək, sonra söhbətimizi davam edərik. Sadiq doktor, bilirik ki, qalxanvari vəz və qalxanvari ətraf vəzlərin əməliyyatların sayısı çoxalıb və bu çoxluğu qadınlar təşkil edir. Biz konsultasiya zamanı xanıma əməliyyat məsləhəti görəndə ilk olaraq onun sualı olur ki, bəs boynumda əməliyyatın izi olacaq, mən bunu istəmirəm. Doktor, sizin buna münasibətiniz? Həqiqətən maraqlıdır. Biri var, adi zobdan əməliyyat olmaqdan ötürü gəlir. Gənc xanımda haradasa başa düşürsün. Bəzən xanımlar qalxanvari vəzin xərçəngidir. Boyun linfa vəzlərdə də metastaz var. Yəni, bu adi 2-3 cm-li kəsiklə çıxarılmayan bir əməliyyatdır da, böyütməlisən kəsiyi. Xəstəni xərçəngdən, bu metastatik linfa vəzlərindən azad olmaq deyil. Doktor, boğazımda kəsik görünəcək, görünməyəcək, bu maraqlandırır. Həqiqətən bu nəydən irəli gəlir? Xanımların incə məxluq olmağından irəli gəlir. Yəni, xanımlar sağlamlığından öncə gözəlliklərinə fikir verirlər. Bu da bunların təbiətindən irəli gəlir. Düzdür, kişilərdə də var bu. Bəzən yaşlı xanım olur, deyir, doktor görünəcək. Məsələn, fikirləşirsən ki, kəsiyin böyük olacaq, ola bilsin görünə. Düzdür, biz əməliyyatı sırf kosmetik həyata keçirdirik. Ən sorulan sintetik saplardan istifadə edirik. Minimum travma verməyə çalışırıq. Çünki bunların əməliyyatdan sonra əmələ gələcək çapıq toxumasının formalaşmağında böyük təsir var. Minimum təsir göstəririk ki, maksimum effekt alaq. Amma bu demək deyil ki, hamıda bu görünməz olacaq. Həqiqətən xəstələrimiz gəlir, heç kəsik yerin bilə bilmirik. Düzdür. Amma eləsi var, incə işləyirsən, kobud çapıq əmələ gəlir. Killoid, məsələn, bədənlərində dəri xəstəliyi var. Bədənlərin başqa yerdə kəsəsə, burada bir killoid olacaq. Ona Sadiq doktor neynəsin, məsələn, bir Amerikanlı Michael doktor neynəsin. Əlimizdən gələn ən müasir nə var onu eləyirik, nəticə orqanizmdən yenə də asılıdır. Əlbəttə, çalışırıq ki, minimal kəsiklərlə gedək. Maksimum effekt əldə etmək üçün. Bunun üçün şükür Allah, hər cür tibbi texnika. Demək olar ki, Azərbaycanda olan tibbi texnika bəlkə dünyanın bir sıra yerlərində yoxdur. Ən bizdən tələb olunan nədir? Bu texnika ilə işləməyi bacarasan. Bu bacarmaq da ona görədir ki, xalqımıza lazım olan ən yüksək xidməti göstəririk və həqiqətən balaca ki, əvvəllər belə bir sual vardı, söz vardı cərrahlar arasında. Deyirdilər, böyük kəsik, böyük cərrah. Amma indi bu tamamilə dəyişib. Balaca kəsik, böyük cərrah. Əgər o cərrah balaca kəsi ilə böyük işlər görə bilirsə, o artıq böyük cərrah sayılır. Biz də çalışırıq ki, öz işimizdə uğurlar əldə edək ki, bu bizim uğurlarımız da məhz xalqımıza xidmətlə nəticələnir. Pasiyentlər çox vaxtı biopsiyadan qorxurlar, əməliyyatdan qorxurlar. Əməliyyatdan nəyə görə? Ondan sonra yaranan fəsadlardan qorxurlar. Səs batma, zobun yenidən əmələ gəlməsi, xərçəngə çevrilməsi. Bu qorxunu, doktor, onlardan necə alırsınız? Bilirsiniz, bayaq qeyd etdiyim kimi, fəsadsız cərrah yoxdur. Baxın, xəstə gəlib, heç bir fəsadı yoxdur, düzdürmü? Bunu əməliyyat edirsən,
orqanın kəsib götürürsən. Bu orqanın kəsib götürdükdə hər bir insanda zob eyni boyunda yerləşsə belə, ətraf damar və sinirlərə eyni dərəcədə bitişik olmur. Bunun xərçəngi var, yapışması olur, sinir vəzinin içindən keçə bilər. Bunu cərrah açmadan bilə bilmir. Bunu təbii ki, xəstəyə hamısına deməlisən, mütləq deməlisən. Məsələn, qalxanvari ətraf vəzin zədələnməsi Avropada 30-33% təşkil edir. Keçici. Qalıcı 5%-ə qədər, yəni 100 xəstənin 5-ində əməliyyatdan sonra qıcı olmalar ola bilər. Bu, bizdə şükür Allah, bu göstəricilərimiz qat-qat azdır. Məsələn, qalxanvari vəzdi xəstə gec gəlib, bax, dünən əməliyyat eləmişəm. Qalxanvari ətraf vəz normalda vəzin altında olmalıdır. Vəz o qədər inkişaf eləyib ki, vəzin üstündədir. Məsələn, mən Türkiyədə də, Almaniyada da cərrahlarla işləmişəm. Bu halda kəsib onu götürürlər. Yerinə dərman verirlər. Amma biz onu qoruyuruq. Sən qoru, tutarsa tutar, tutmazsa tutmaz. Çünki ən azından kəstin götürdün, bir cərrahda da bir vicdan əzabı vardır. Mən kəstim götürdüm, qıcı olmağın səbəbi budur. Amma mən onu qorudumsa, düzdür. O uzunluqda qorunandan da düzdür onun metodikaları var ki, qidalama pozulmasın. Bunu tam, biz hər şeyi tam eləyirik. Fəsad 100% olmayacaq demək belə bir şey yoxdur. Bunu təbii ki, xəstənin hamısına başa salırsan. Xəstə də birdən-birə sənin yanına gəlmir. Mütləq xəstəni xəstə göndərir. Xəstəni mənim yanıma gəlibsə deməyə onun yaxının, qohumun, tanışın, qonşusun əməliyyat eləmişəm. Effekt görüb ki, gəlib. Çünki insan cərrahi əməliyyat keçirməyin hər adama etibar eləyə bilmir. Ən azından bir nəfər, iki nəfər o həkimi ona məsləhət görməlidir. Təbii ki, bu bilir ki, filan kəsi əməliyyat elədi, bir problem olmadı, bəhmən kəsi əməliyyat elədi, bir problem olmadı və həkim də ona məlumat verirsə, bax, xanım və yaxud bəy, bu hallar ola bilər, ha, yəni əvvəlcədən deməlidir, 100% heç kim qarantiya verməl. Mən öz işimə qarantiya verə bilərəm. Kamera ilə çəksinlər, operator gətirsinlər, nəyi necə qoruyuram, amma orada bir dəyişiklik olarsa artıq məndən asılı deyil. Amma şükür Allaha da ki, fəsad riskimiz yenə də deyirəm, istəyir səsin batmaq olsun, istəyir tənəfüsün kəsilmək olsun, istəyir kalsifosor maddəsinin pozulmağı olsun, istəyir ətraf toxumaların yaralanmağı olsun, minimal, demək olar ki, yox dərəcəsindədir. Düzdür, hər operasiyada bir cərrah bunu gözləyir. Məsələn, mən hər operasiyaya girəndən sonuna qədər düşünürəm ki, görəsən bu xəstədə bir problem olacaqmı, olmayacaqmı? Məsələn, tutalım, var əməliyyat sinir monitorundan, var sinir əməliyyat monitorsuz. Monitorla gedəndə arxayınıq, toxundururuq, sinir keçiriciliyi var, bilirik. Amma monitorsuz olanda lap siniri görürüksə belə, keçiriciliyi pozulubmu, pozulmayıbmı, o xəstə əməliyyatdan oyanıb, səsin çıxardana qədər biz gedib o biri dünyanı görüb gəlirik. Həqiqətən, valla şəxsən mən heç bir övladımın cərrah olmağını istəmərəm. Çünki çox çətin sənətdir. Çətin sənətdir, bir də ki, Azərbaycanda çox çətin sənətdir. Əvvəla, bizim xalqımız hər şeyin yaxşısına qadirdir. Nəticənin də ən yaxşısını istəyir. Amma nəticənin yaxşısını əldə etməkdən ötürü, hər cür vasitədən istifadə etmək istəmir. Ucuzuna, amma keyfiyyətçisinə qaçmaq istəyir. Tutalım, səs teli monitoru bir dəfəli istifadə olunan bir şeydir də. Hamı istəyər oynan olsun. Nəticə itibarilə onda da səsin batma 0% deyil, sıfıra yaxındır. Yəni, o biri zoblarda əməliyyatda 100 xəstənin birindədirsə, bunda tutalım 300-400 xəstənin birində səsin batma təhlükəsi var. Lap monitorla eləsə belə. Amma insanlar ona getmək istəmir. Maddi durumdan irəli gəlir, bəziləri sağlamlığına barmaq arası baxmaqlarından irəli gəlir. Təbii ki, cərrah, hər bir tək cərrah endokrinolog deyil, travmatolog olsun, ümumi cərrah olsun, əməliyyat vaxtı görünə biləcək fəsadlar barəsində mütləq xəstənin özünü də yaxınlarını da məlumatlandırmalıdır, mütləq məlumatlandırmalıdır. Bu, bizim gündəlik qarşılaşdığımız işdir. Məsələn, xərçəngdən əməliyyat edirsən, xərçəng çıxır, xəstənin adamları gəlir ki, xəstənin özü bilməsin. Niyə bilməsin? Bilməlidir ki, nəzarətdən çıxmasın. Həqiqətən dəfələrlə olub. Xəstənin özünə deyəndən sonra deyir, doktor, mənə niyə deməmsən? Məsələn, xaricdə buna görə insanı məhkəməyə verərlər. Köhnə Sovetlər Birliyində xərçəng varsa, özünə deməyin. Niyə deməyin? Onsuz da düzdür, aydın məsələdə, xəstəyə psixoloji travmadır. Amma xəstə ən yaxının itirməkdən belə ağır psixoloji travma ola bilməz. Hər bir insan anasını, atasını nə vaxtsa itirir, ən azından, və buna alışır. Təbii ki, buna da alışacaq. Amma ən azından öz xəstəliyini bilsə, vaxtında qabağını alar, həkim dediyini eləyər, dair
bəlkə heç onun valideyni onu istəmir, bəlkə yoldaşı istəmir. Dəfələrlə olub, bir sıra hallar olub, demək istəmirəm efir vasitəsilə. Həqiqətən yaraşmayan hallar olur xəstənin adamları tərəfindən, xəstəyə qarşı münasibətdə. Məsələn, övladlar olur, ata gətiriblər, uşaqların hamısını hər gün ağlayıb, doktor xərçəngdir, özü bilməsin, onsuz da yaşayıb da 70 yaşı var, nə qədər yaşayacaq. Baxırsan ki, bu da övladdır, oğul böyüdüb, qız böyüdüb, bu da bunun valideynə qarşı elədiyi fikir. Həqiqətən ona görə də xəstəliyi mütləq xəstənin özü ilə danışmalısın və xəstə seçim eləməlidir. Ola bilsin, sən xəstə ilə danışanda heç xəstə sənin habitusundan, danışıq qabiliyyətindən heç sənə inanmasın, bir güvənməsin, gedib başqa birinə güvənsin. O da olur, o da olur. Dəfələrlə olur ki, gəlirməsən, danışırsan, güvənmir, gedir, güvəndiyi bir həkimə əməliyyat olur, fəsad riski ilə təzdən qayıdır sənə ki, doktor, səhv eləmişəm və yaxud tərsinə, o demək deyil, bizdə fəsad yoxdur. Amma hər gün qarşılaşdığımız bir haldır. Amma ən azından bütün labo kəsikdir deyəcək, o da ola bilər, fəsad riski var. Biz maksimum çalışırıq ki, sizdə fəsad riski minimum olsun. Qalanı Allah kərimdir. Şükür Allah, Allah deyib əməliyyata başlayırsan, Allahla da bitirirsən, bir problemimiz də olmur. Olan problemlər belə keçici olur. Sadiq doktor, qeyd etdiyiniz kimi, qalxanvari vəzin hansısa bir patologiyasında konservativ müalicəsi olur. Elə çox vaxt olur ki, sadəcə nəzarət lazımdır, heç dərman müalicəsinə ehtiyac yoxdur. Amma elə situasiyalar var ki, cərrahi müdaxilə mütləqdir. Hansı hallarda? Baxın, bu xəstəliyə, bu problemə yanaşım tərzi tamamilə dəyişib. Tək bizdə deyil, məsələn, biz mütəmadə olaraq dünyada təşkil olunmuş bu konqreslərdə iştirak edirik. Artıq biz həkimlərin əməliyyata baxış faizimiz azalıb. Tutalım, əvvəllər deyirlər ki, 1 santimetrdən böyük düyün varsa mütləq əməliyyat olmalıdır. Amma bu hal-hazırda vaxt vardı, biz bunu efir vasitəsilə deyirdik tamaşaçılar. Çünki bunu oxumuşduq, bütün dünyada bunu belə qəbul eləmişdi. Amma indi belə qəbul edirlər ki, lap 4 santimetr düyün olsun. Əgər xərçəngə keçid şübhəsi olan bir düyün deyilsə, xəstəyə heç bir fəsad vermirsə, problem vermirsə, boğulma vermirsə, udma güclüyü vermirsə, ehtiyac yoxdur. Lap xərçəngdir, kiçik bir xərçəngdir, kapsulasını daşmayıb, damar invaziyası yoxdur, limfa invaziyası yoxdur, vəzin bir payındadır, tanınan növ xərçəngdir, ölçüsü də tutalım santimetr yarımdan balacadır, bir payı götür, o biri payı əl vurma ki, dərman atmasın. Həqiqətən orqan qoruyucu əməliyyatlara geniş üstünlüklər verilir. Geniş üstünlüklər verilir. Bu da insanın konfortla yaşamağını təmin edir. Ona görə də burada təbii ki, xəstənin yaş faktoru nəzərə alınmalıdır. Yanaşı xəstəlikləri nəzərə alınmalıdır. Gəncliyi nəzərə alınmalıdır. Hər bir xəstəyə yanaşım tərzi fərqlidir. Tutalım ki, gənc xanımdır, qalxanvari vəzində xərçəng var və yaxud heç xərçəng yoxdur, zəhərli zobu var. İki dənə yolu var, ya əməliyyat, ya radioaktiv yod. Radioaktiv yod alsa, il yarım hamilə qala bilməz. Amma yaşın elə bir devridir ki, ginekolog deyib ki, maksimum nə qədər tez hamilə qalsan, yumurta hüceyrələrin sayı azalır, məsəl üçün. Təbii ki, burada əməliyyatda elədin, dərman preparatı yazdın. Və yaxud yaşlı bir adamdır. Əməliyyat, baxırsan ki, əməliyyat verəndə, əməliyyat eləsən də, eləməsən də, bunun həyatının müddətini qısaldacaqsan və yaxud qısaltmayacaqsan. Amma əməliyyat sırasında anesteziya vaxtı ölüm riski var, yanaşı xəstəliklərinə əlaqədar. Onu ən yaxşı göndərim radioaktiv yola, qoy zəhərli zobu oyla dəf eləsin, qabağını alsın. Bu seçimi biz eləyirik həqiqətən. Və əsas məqsədimiz nədir? Xəstəyə bizim məqsədimiz maksimum xeyir vermək. Düzdür. Amma deyir ki, dərman yazırsan, əməliyyat eləmirsən, dərman yazırsan. Xəstə deyir ki, doktor, bu dərmanın orqanizmə ziyanı yoxdur. Hər bir kimyəvi preparatın orqanizmə ziyanı var. Amma, indi baxın, qalxanvari vəz tam götürülüb, sən ona bir dənə levotiroksin qrupu dərmanlardan təyin edirsən. Xəstə gedir bunun proşurasını oxuyur, anotasiyasını oxuyur, ay bu filan yerə ziyandı, ay bu eləyəndə osteoporoz yanı başlayır içməyə. İçmir, 4 aydan sonra komatoz vəziyyətdə gətirir yanıva. İndi deyirsən, bax, ölürsən. Bunu içsəydin, bu problem olmayacaqdı. Bu dərmanın sənə ziyanı var, amma xeyri ziyanından qat-qat çoxdur. Təbii ki, yaxşı olardı ki, öz orqanını olardı. İndi Allah Teala səni belə xəstələndirib, çoxlu düyünlü də saxlamalı, cərrah neynəsin, məcburdur, tam götürsün. Və yaxud zəhərli zobdur, tam götürülməlisən ki, bir də əmələ gəlməsin. Və yaxud xərçəngdir, tam götürsən ki,
problem yaranmasın və yerinə dərman atmalısan. Hə, bax, bayaq qeyd etdiyimiz kimi söhbətin əvvəlində terapevt olsa bir eltraksinin yazdı, getdi. Tutalım, bacarığı da var, laborator testləri əsasən dozasını müəyyən edir. Amma endokrinoloq bilir ki, bu dərmanı atmaqla xəstənin yaşı artdıqca osteoporoz riski artır. Burada artıq sümük dolduran dərman preparatları yazmalıdır. Kalsi preparatları yazmalıdır. Xəstəyə günəş vannaları artıq endokrinoloq budur, bax, bu ilə seçilir. Yəni endokrinoloq xəstəyə bir istiqamətdə deyil, geniş profildə yanaşır ki, xəstəni maksimum nəticə əldə etsin. Təbii ki, bax, üstünlüklər bundan ibarətdir. Sadiq doktor, qalxan varivəz tam şəkildə götürüləndə, təbii ki, əvəz edici qarmon terapiyaya yazılır pasiyentə, həmin dediyiniz levotiroksin preparatları. Və dərman yazılır, pasiyent gedir və bir neçə il sonra bizim yanımıza gəlir. Buna münasibətiniz, doktor? Dünənlərim bir xəstə gətiriblər yanıma. Qalxan varivəzində problem var, təyinatımızı veririk. Gətirən xanım deyir ki, doktor, mənə də siz əməliyyat eləmişsiniz 8 il qabaq. Deyirəm ki, axırıncıda nə vaxt olmuşsan yanımda? Deyir ki, 8 il qabaq. Deyirəm, dərman atırsan, deyir, atıram. Elə o vaxt 100 yazmışsın, 100 də atıram. Baxıram ki, xəstənin üz-gözü şişib. Necə istəyirsən? Yaxşı istəyirəm. Deyirəm, ay xanım, 6 aydan bir yoxlanmaq lazım. Yoxluyuruq ki, dərman 100 bəs eləmir, artırıq 125-ə və yaxud 150-yə. Bilirsiniz, bu, yenə də deyirəm, hər gün demək olar qarşılaşdığımız əlamətdir. Çünki bizi, bax, tamaşaçılarımız izləyir. Soruşuram ki, xanımdan, əməliyyat olanda neçə kiloqram idin? Deyir, 60 kiloqram. İndi neçəsən? Deyir, 90. Amma elə o vaxt 100 atırdım, indi də 100 atıram. Çəki nə qədər çoxdursa, dərmana tələbat, dərman dozası fərqlidir. İlin fəslinin belə təsirləri var. Yay fəslinin, yaz, payız, qış. Hər bir fəsildə dərman tələbatının fərqi var. Və yaxud, o vaxt bağırsağı sağlam idi, indi bağırsağında sorulma problemi var. Bağırsaq əməliyyatı keçirib. Bu adam heç bağırsağında sorulmur dərman. Artırmaq lazımdır. Ona görə də istəyir vəz tam götürüldü. Ola bilsin, vəzin bir payı qalıb, amma bu saxlanılan pay orqanizmin tutalım ki, 80%-in gücün öhdəsinə götürür, 20% yenə də kömək məqsədi ilə verirsən xəstəyə. Bunu belə dozasını bilməkdən ötürü. Heç olmasa əməliyyat olmuş xəstə, əməliyyat ili düzdür, biz 2-3 aydan bir deyirik gəlsin, müayinədən keçsin. Bir il bitdisə, heç olmasa 6 aydan bir müayinəyə gəlməlidir ki, xəstə bir müayinə, həkim müayinəni yoxlamaqla ən azından dərmanın dozasını artırıb azalda bilər. Bu yaxud qeyd etdiyimiz kimi, olur xəstə yüksək dozada atır, sümüklər ovulur. Xəstə gedir qırıqlarla travmatoloq yanına da bilmir ki, bu 5 il bundan qabaq zobdan əməliyyat olub, həkim buna dərman yazıb, indi o ondan sonra arıqlayıb və dərman artıq atır, sümüklər də ovulur, maraqlamır, çünki getməyib bax həkiminə. Bax, bunlar hamısı incə məqamlardır. İncə məqamların da incəliyi ondan ibarətdir ki, bu məqamlar göz ardına qoyanda, gözdən qaçanda bu xəstənin komfortsuz yaşamağına gətirib çıxardır. Doktor, söhbətimizə kiçik ara verək, reklamlara ayrılmalıyıq, sonra söhbətimizi davam edərik. Buyurun, doktor, davam edək. Mən düşünürəm ki, məhz bu verilişimizin bu mövzusu hər hansı bir xəstəlikdən danışmaqdan daha çox effektlidir xəstələrimiz üçün ki, ən azından bilsinlər ki, mütəxəssis, geniş profilli həkim yalnız onları bu vəziyyətdən qurtara bilər. Ona görə də düzgün istiqamət seçməlidir. Məsələn, endokrinoloji problemi olan endokrinoloqa getməlidir. Lazımdırsa, həmin klinikada kardioloqun da konsultasiyası var, nevropatoloqun da konsultasiyası var, oftalmoloqun da konsultasiyası var. Şəkərli xəstə götürün. Şəkər neçə ildir şəkər? Deyir, 20 ildir şəkər, yaşlı adamdır. Mütləq göz dibi müayinəsi lazımdır. Xəstə istədi-istəmədi baxılmalıdır. İstəməsəm, oftalmoloqlar var, baxırlar, elə xəstəxanalar var, yoxdur. Xəstə deyir, görməmdə bir problem yoxdur, amma ən azından baxdırmalısan. Çünki bir də gördün, anında kör oldun. Torluq işəyə qan sızmalar var, artıq gecdi, işdən keçdi, xəstə kör. Halbuki vaxtında yoxlansaydı, vaxtında tədbirləri görsəydi, ən azından körluğun qabağını almasaydı, körluğu ölümünə qədər uzada bilərdi. Yəni, biri var 50 yaşında kör olasan, biri var 80 yaşında kör olasan. Bunların hamısının təbii ki, önəmi var, əhəmiyyəti var. Yəni, bir də deyək ki, endokrinoloq ailə üzvüdür və daim onun nəzarətində olmalıdır pasiyent. İnkişaf etmiş dövlətlərdə necə var? Ailə həkimi var. Məsələn, imkanlı adamların bir vəkilləri var, advokatları var. Hər hansı bir hüquqi məsələlərini onlar həll edir. Və bir ailə həkimi var ki, hər hansı bir səhətlərində problem olanda ailə həkiminə müraciət edirlər və o istiqamət verir ki, səndə filan problem var, get kardioloqa, neurocərraha, nevropatoloq və s.
Mən arzu eləyərəm ki, hamının ailə endokrinoloq olsun. Çünki endokrinoloq güman eləyirəm ki, həkimliyin zirvəsidir, belə deyim. Əgər həqiqətən sözün əsl mənasında endokrinoloqdursa. Çünki terapevt endokrinologiyanı bilməyə bilər, amma endokrinoloq terapiyanı bilməlidir. Terapiyanı bilərəkdən gəlir endokrinoloq olur. Ona görə də konservativ nöqteyi nəzərdən mən endokrinoloqları zirvədə hesab edirəm həqiqətən. Çünki bunların terapiyada orqan və sistemlərin hamısından məlumatı olmalıdır və hansı problem, hansı endokrinizm pozğunluğundan yaranır, onda məlumatı var, ən azından düzgün istiqamət seçir. Mənim müəllimlərim həmişə deyirdi ki, endokrinoloq super terapevtdir. Çünki dediyiniz kimi endokrinoloq hər şeyi bilməlidir, düzdür. Sadiq doktor, pasientlər çox vaxtı belə bir sual verirlər konsultasiyada. Niyə mütləq əməliyyat? Lazerdən düyünləri əritmək olar, etil spiritlə müalicə, radiodalğalarla müalicə. Sizin bu metodlara münasibətiniz necədir? Çox gözəl sualdır. Mən deyim necədir. Ümumiyyətlə, mən yeniliyi sevən cərrahım. Yəni, hər an Azərbaycanda tutalım ilk liqaşurla, ilk səs teli monitorla əməliyyat edən cərrahım. Yəni, bunu yəqin ki, məni izləyən, o gətirən firmanın nümayəndələri də təsdiqləyə bilər. Bu radiofrekans yarananda, haradasa mən heç Azərbaycanda yox idi, 8-9 il bundan qabaq Koreyaya getdim məhz bu üzrə. İynə ilə girib düyünü əritmək. Mən buna bir həkim kimi də fikrimi bildirmək istəyirəm, bir cərrah kimi də fikrimi bildirmək istəyirəm. Əvvəla, bu tək düyünlərə aiddir. Tutalım, qalxanvari vəzdə bir dənə düyün var. Xəstə əməliyyat keçirməkdən qorxur. Xəstənin yanaşı problemləri var, narkoz almaqdan qorxur. İynə ilə girdin, radiofrekansla onu kiçiltdin, yandırdın, çıxdın, balacalaşdırdın. Bu düyünü oradan götürmək demək deyil, düyünü balacalaşdırmaq deməkdir. Amma burada mütləq o düyün tam biopsiya olmadan, patomorfoloji müayinədən keçmədən bu proseduranı həyata keçirtmək olmaz. Çünki əmin olmalısan ki, orada xərçəng yoxdur. Əks halda xərçəng varsa və sən o problemi həyata keçirsən, xəstəyə daha çox ziyan vermiş olarsın. Fəsad riski çoxdur. Məsələn, mən özümdən götürürəm. Və baha başa gələn bir proseduradır. O lazerlə yandırılan ucluqlar, mən deyərdim ki, elə xəstə var ki, bir neçə prosedur ilə bunu həyata keçirdirsən, bir neçə əməliyyatın qiymətinə başa gəlir. Və tək bir düyündürsə, mən onu santimetr yarım, 2 santimetr kəsi ilə də kəsib götürürəm. Əgər xəstənin təbiəti imkan verirsə və bunun da 99% verir nəyə görə? Çünki bu əməliyyatsız, kəsiksiz, proseduraya qaçanlar kimlərdir? Gözəl xanımlardır, gənc adamlardır. Təbii ki, üstünlükləri var, kəsiksizdir. Amma yenə də deyirəm, bu tam bir mərkəzdə olmalıdır ki, əlində o da var, bu da var. Xəstəyə məsləhət eləməlisən. O da patomorfoloji müayinənin bu dəqiqə bütün klinikalarda həyata keçirilmir. Bunu hamımız bilirik. Bəlli bir xəstəxanalarda həyata keçirilir. Hər bir yerdən də biopsiya götürdün, göndərdin. Cavab informasiyalarının doğruluğunu, dürüstlüyünü nəzərə alsaq, mən güman eləyirəm ki, radiofrekansla düyünün yaratmağı, götürülməyi, onsuz da bugün konferanslarda, kongreslərdə iştirak edir, artıq o metoddan əl çəkiblər. Bir ara robot cərrahiyyəsi meydana gəldi. Qol altından girib qalxanvari vəzi çıxartmaq. Artıq buna bir gülünc baxırlar. Abalam, kəs buradan çıxart da, niyə öz vəziyyət versən? Fəsad riski də çoxdur, maliyyə baxımından da çox irəli gəlir. Nə var ki, burada bilinmir döşün altına. Döşün altından köbut çapıqlar olur və yaxud digər qanaxma riski var, sinirin zədələnmə ehtimalı var. Təsəvvürün qalxanvari vəzin hər iki paya götürülməlidir, hər iki tərəfdən bu proses həyata keçirilməlidir və maddi baxımından da qat-qat baha başa gələn bir proseduradır. O qalxanvari vəzdə ilk əməliyyat edən cərrah Koxer. Koxerin gözəl bir sualı var. Sözü var, deyimi var daha doğrusu. Elm inkişaf etdikcə proseduralar artacaq, amma məqsəd yeganədir bu vəzi buradan çıxartmaqdır. Çalış kiçik kəsi ilə az travma verərək çıxart, heç bir problem də yaratma. Təbii ki, yenilikdir, fikrim müsbətdir, amma doğru seçim olmalıdır. Rutin olaraq hamıya bunu aid eləmək mümkün deyil. Ona görə də burada xəstə, həkim seçim qarşısında olmalıdır.
O ki qaldı etil spirti ilə yandırmağa, bu uzun illərdir var. O bu ancaq sadəcə kistoz düyünlərə aiddir ki, kistanı çəkib bunda məqsəd skleroterapiyadır. Yəni düyünün içərisindəki mayeni çəkib yerinə etil spirti vurursan ki, o kapsulanı yandırır, bir-birinə bitişdirir ki, yenə də həcm olaraq balacalaşır. Düzdür, kistoz düyünlərdə xərçəng olma ehtimalı demək olar ki, yox dərəcəsindədir. Tam yoxdur demək düzgün deyil. Amma faiz etibarilə azdır. Bunu biz də həyata keçiririk. Yəni etil spirti ilə və ya da eləsi var, heç mayeni çəkirsən, heç lazım olmur etil spirti vurmaq. Həcm çox balacalaşır. Eləsi də var, etil spirti vursam belə yenə əmələ yarar. O halda yeganə yolumuz əməliyyat olub o düyünü oradan götürməkdir. Əgər bu düyün xəstəyə heç bir kosmetik defekt vermirsə, heç bir problem yaratmırsa, onun qalmağı ilə qalmamağı arasında da xəstəyə heç bir fərq yoxdur. İndi xəstələrin çoxu ay mənim düyünüm xərçəngə keçəcək qorxusu ilə gəlir təşviş alındı əməliyyata. Xəstəyə də cərrah başa salanda ki, valla qorxma, burada bir xərçəngə şübhə olsa elə birinci mən sənə deyərəm. Əgər mən demirəmsə, ona görə qorxma, get həyatını yaşa. Çünki götürülsə hormonal çatmamazlığın olma ehtimalı var. Amma indi normaldır, get həyatını yaşa. Sadiq doktor, çox sağ olun maraqlı söhbətimizə görə. Təəssüf ki, verilişimiz sona çatır və biz sağollaşmalıyıq. Siz sağ olun. Siz də çox sağ olun bu cür maraqlı suallarınıza görə. Ən azından bu suallar və bunlara verilən cavablar bizim tamaşaçılarımızı məlumatlandırdı. Və verilişin sonunda elə fürsətdən istifadə edib bizi izləyən tamaşaçılarımıza Endokrin Mərkəzin keçirdiyi aksiyanı çatdırmaq istəyirəm. Ramazan ayının ilk günlərini yaşayırıq. Allah Taala bütün oruc tutan insanların oruclarını qəbul eləsin. Bu Ramazan ayının sonuna qədər oruclarını pozmadan tutmaqlarını nəsib eləsin inşallah. Çünki orucluq həm tibbi nöqtəyi nəzərdən oruc tutmaq orqanizmə böyük üstünlüklər var, savablar var. Bəlkə də elə bir üstünlüklər var ki, hələ elm o dərəcədə inkişaf eləməyib ki, bunu sübuta keçirsin. Hal-hazırda Quranın ayələri belə görürsüz, artıq dünyanın ən tanınmış institutlarında alimlər belə şok səviyyəsinə gəlib çıxırlar ki, bax bu o vaxt yazılmışlar, indi elmi sübut olunur. Təbii ki, bunda da bir üstünlük var. Allah Taala buyurur, oruc tut, mənim yolumda oruc tut, bir ay nəfsindən, bütün dünya naz nemətlərindən uzaq ol və hədiyyəsini məndən gözlə. Həqiqətən də bunun hədiyyəsini Allah Taala verirsə, burada pis ola bilməz. Biz də bir klinika kimi xalqımızı bu Ramazan ayı münasibəti ilə təbrik edirik. Və klinika olaraq aksiya keçiririk. Tam Ramazan ayı başlayan gündən son gününə qədər bütün həkim, laborator, instrumental müayinələrdən endirimli hər bir şəxs yararlana bilər. Bir daha qarşıdan gələn bəlkə də növbəti verilişlərimiz olmadı yay tətilindən əlaqədar olaraq xalqımızı qarşıdan gələn Ramazan bayramı münasibəti ilə təbrik edək. Allah Taala hamının tutduğu orucların qəbul eləsin. Amiya xoşbəxtlik, can sağlığı, səadət inşallah. Çox sağ olun doktor, təşəkkür edirəm. Sağ olun. Endokrin mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Bax belə, hörmətli tamaşaçılar, antivirusun növbəti buraxılışı sona çatdı. Bugün biz qəbulumuzda pasiyentlərimizi ən çox maraqlandıran suallara çalışdıq ki, cavab verək. Düşünürəm ki, sizi də maraqlandıran suallar var. Bilin ki, biz onların hər birinə həmişə cavab verməyə hazırıq. Sonda da bir həkim olaraq arzumuz budur ki, heç vaxt xəstələnməyəsiniz. Amma hər hansı bir probleminiz olarsa, Endokrin Mərkəzin kollektivi həmişə xidmətinizdədir. Bugünlük bu qədər. Sağ olun, sağlıqla qalın.